Zoom video konferans platformasının bazar dəyəri ilk dəfə 50 milyard dollar ötüb. Zoom video konferans proqramını istehsal edən Zoom Video Communications Inc.-in səhmlərinin dəyəri rekord səviyyəyə yüksəlib və şirkətin bazar dəyəri ilk dəfə 50 milyard dollara keçib. Belə ki, Zoom-un səhmlərinin qiyməti 9,7% artaraq 179,48 dollara çatıb. Nəticədə şirkətin bazar dəyəri 50,6 milyard dollar olub. İnvestorların koronavirus pandemiyası zamanı bu proqramdan istifadənin artmasının uzunmüddətli mənfəət artımına səbəb olacağını gözlədiyi üçün şirkətin səhmlərini alması nəticəsində Zoom-un səhmləri cari ildə 160%-dən çox dəyər qazanıb. Şirkətin səhmlərinin dəyəri hazırda Zoom-un təxmini mənfəətindən 55 dəfə artıqdır. Bloomberg-in milyarderlər indeksinə görə Zoom şirkətinin təsisçisi və icraçı direktoru Eric Yuan-ın sərvəti 8 milyon dollar artaraq 9,3 milyard dollara çatıb. Yaqut Aslanova, 2 Sahil TV.